Sözümü yerə salmayın. Mənim bir il müddət ərzində bir arzum var idi. Sizin dənmir yumruğu öpüb gözümün üstünə qoymaq. <laughs> hastanın e, yayınladığı görüntülerdir ve emmektar innci hadimi isində mən o xanımın adını indiyədək bilmirdim. Yaqud Abdullayevdən olan bir ifa. Məndir 1 ildir arzun o dəmir yumruğu öpürə öpmək imiş və gəlir də öpür. İzləcilərimiz yazırlar ki, amma dəmir ki pambıq çıxır. Mən şərhləri bitirə bilmədim, çünki şərhlər həttən artıq çoxdur, amma ümumən, yəni adamlarda bir ikrah hissi yaradan mənzərə Xəjalət tərə basan, ət tökən, iyrənc bir mənzərə ki, əməkdar incəsənət xadimi görə bu ölkənin zialısı dövlət başçısı qarşısında nə yaltaqlıqdan çıxır. Bilmirəm, yəqin ki, siz də görmüsünüz bu görüntünü. Sizə necə təsir elədi? Sizi nə düşünməyə vadar edir? Orda amma kimsə düşünür ki, bununla reytinq qalxır, kimisə inandırmaq olur. Kimisə ürəyini almaq olur. Yəni bu biabrçilik hər halda bu başqa ölkələrdə həqiqətən bir qalmaqal olardı. Bu məsələnin çox maraqlı aspektləri var. Çalışacağam hamsı haqqında qısa da olsa fikrimi bildirim. Əvvəla bu rəsmi ə, təbliğatın iyrəncliyi və eybəcərliyinin təzahürüdür. Hakimiyyət bu yolla dividend qazanmaq istəyir, prezident Əliyevi yüksəltmək istəyir və prezident Əliyevin nüfuzunu ə, göstərmək istəyir. Bu hakimiyyətin rəsmi apardığı xəttdir, təbliğat xəttidir və bu onların təbliğat təzisləri çərçivəsində yer alan məsələdir. Mən e, eşitmişdim belə bir hadisə olub, kanalların birində 1 bir dəqiqə 40 saniyəlik bir kəs parça gördüm. İnanın mənə sevin çıxmadı. O qadın yerindən hərəkət eləməyə başlayanda bilirdim nə olacaq. İcrah hissimdən dayandırdım, baxa bilmədim sonuna qədər. Nəyə görə? Azərbaycan qadınını Heç bir kişinin əlini öpə bilməz. Azərbaycan qadını həmişə yüksəidə olub. Həmişə bizim e, Azərbaycan kişilərinin, Azərbaycan cəmiyyətinin ən müqəddəs instansiyası olub. Yəni bu televiziyada Azərbaycan qadınını bu sifətdə göstərtmək Azərbaycan qadınlarının hamısına qarşı hörmətsizliyidir. Bu biabürçülüyüdür. Tarix boyu bizim qadınlarımız heç bir kişinin əlini öpməyiblər publik qaydada. Heç ona təşəbbüs edə bilməyiblər. Azərbaycan qadınının əl öpməyə ehtiyacı yoxdur heç vaxt. Azərbaycan qadını əl öfəcəy qədər aşağı məxluq deyil. Aşağı varlıq deyil. O məxluqlardır ki, əl ürpə bilirlər. O Azərbaycan qadınının obrazı deyil. Azərbaycan sənətkarının obrazı deyil. Azərbaycan zialısının obrazı heç deyil. Mən nifrət elirəm o qadına o Azərbaycan qadının uca adını, müqəddəs adını aşağı salır. Bu cür nümunələri tirajlamaqla bu işdə hakimiyyət ona şərikli eləyir. Onun rəsmi təbliğat vasitələri Azərbaycan qadınını alçaldır. Biz harda görmüşük ki, qadın kişiyə desin ki, özündən kiçik adamadincə ki, kim olar olsun fərq etməz. Gəl mən sənin əlindən öpüm. Elə münasibətmi ola? Biz analarımızın, nənələrimizin əlindən öpmüşük. Bunda olan məsələdir. Biz böyüklərin əllindən, öflərinin, öflərinə görmüşük. Amma bunu qadınlar eləmiyiblər heç vaxt. Azərbaycanla təzə davranış tərzi gətirirlər, təzə nümunələr çıxarddılar ortaya. Belə etməyə məsləhət göstərirlər. İndi bir azdan da eşidərik ki, həmin adama ev verdilər, həmin adama ordan verdilər, həmin adama medal verdilər, prezident mükafatı verdilər, nə təqaüdü verdilər. Bunu təbliğ eləyir hakimiyyət. İndi kişilərə hörmətdən salmışdınız ailələrin qarşısına. İndi qadınlarımıza hörmətdən salırsınız? Bu da Azərbaycan hakimiyyətinin Azərbaycan dəyərlərinə verdiyi qiymət. Mən bir məsələni də demək istəyirəm burada. Mən çox təəssüf eləyirəm ki, Azərbaycan qadının adına yaraşmayan bu hərəkəti icra ediblər. Sonra da tirajlayırlar bunu. Sonra da bunu təbliğ eləyirlər. Budu bir yavırçılıq. Bunu etmək olmazdı. Bunu etmək olmaz, Azərbaycan qadınına toxunmaq olmaz. Kim necə fikirləşir, fikirləşsin. İstimar adamlar Azərbaycan qadınının o yüksək, o müqəddəs obrazını heç vaxt aşağılamağa imkan verməyəcəklər. Hakimiyyət nə istəyir eləsin. Bu bütün üçün təəccüblüdür ki, hakimiyyətin sıralarından o qədər nalayiq hərəkətlər görmüşü ki. Bu da məhəlləyə gətirib otağlıq altına aparılması da o nalayiq hərəkətlərin biridir. Prezident bununla əlindən 50 qopardı bilmir. E gör, buna necə təlimat verimlərsə, o cüssədə ofis kimi imkanlara malik adam 50 qızdadanmı? Yox, inanın mənə ki, o əsrafındakı yaltaqlardan olsa, digər verəli qobsun. Bu yenə də biraz əlini yığışdırdı. Nədir bu məsələ? Bu məsələnin xüsusi bir cəhəti var. Bu əslində avtokrat cəmiyyətlərin, avtoritar cəmiyyətlərin, repressiv cəmiyyətlərin proobrazıdır. Bunu biz Koreyada görürük. Koreyada hər hansı bir dövlət bayramında hamı fındıqça çalıb oynayır, bir hüzün günündə ağlamayanı göndərirlər sürgünə. Eyni mənzərədədir. Eyni mənzərədədir Azərbaycan hakimiyyətinin təbliğat maşınının yerləşdiyi yetişdirdiyi yeni azərbaycanlı obrazı bax budur. Qadın kişinin əlindən öpməlidir. Bax bunu təbliğ elirlər Azərbaycanda. Özə kimi E, sənətkarı ziyalını yaşlı bir qadını gətirib çatdırıb endiriblər bu səviyyəyə. O kiminsə anasıdır, kiminsə bacısıdır, kiminsə xalasıdır, kiminsə bibisidir, kiminsə namusu ağıdır. Və bu instansiyanı gətirib yetişdiriblər o ki, o sur birinci sırada qaçıb əlindən öpərsən. Qoy görək ki, bizim nə qədər böyük prezidentimiz var ki, qadınlar belə onun əlindən öpməyə hazırdır. Ayıb deyilmi bu? Yəni siz bu ilə İlham Əliyevin ucaldığını mı düşünürsünüz? Bu İlham Əliyevin ziyanlı işləyən aksiyasıdır. O əsrafındakı o PR menecerləri ki var, nə bilim o bayağı Sovet dövründən qalmış Sovet kafasında olan ki, təbliğatçılar var, bu əslində İlham Əliyevin reytinqinin aşağı salınmasına xidmət edən, ona hörmətsizlik gətirən bir aksiyadır. Və mən hesab edirəm ki, prezident Əliyev əgər bu məsələ ilə şərik deyildisə, Mütləq televiziyalardan yığışdırmalı idi onu. İmkan verməməli idi onu yaysınlar. Deməli, rəsmi təbliğatın şərhisində Prezident Əliyevin özünün də susqun mövqeyi var, susqun istəyi var, susqun razılığı var. Yalnızladı bundan əvvəl Hacvalı Əbduləbov təqdir eləmişdi Azərbaycan kişisini, Azərbaycanda bir kişi vardı deyirdi. O da həmin təqdiramızı ifadanın o obrazı, eee Azərbaycan kişisinə yönəlik mənfi tərəfi idi. Və bunu sonra yaydılar, bunu tirajladılar, bunu televiziyalarda göstərdilər. Yəni bu hakimiyyət demək istəyir ki, səndə, sənin sıralarında nə kişi var, nə də qadın var. Bax bunu demək istəyirlər Azərbaycan xalqına. Olmaz belə. Yanlışdır bu. Mən anlaya bilmirəm bu məsləhətçilər kimdir, mən anlaya bilmirəm bu yanaşma hardan gəlir. Bu Azərbaycan xalqının mentallığına uyğun davranış tərzi deyil. Yığışdırım bunu, ayıbdır bu. Ayıbdır. Biz həmişə qadın qarşısında ayağı qalxmışıq. O cəntilmen, cəntilmen deyillər, ə e, cəntilmen Azərbaycan kişisi olub. Azərbaycan qadınına hörmət eləyən, sayğı duyan, həmişə ocağının mühafizəsi olan Azərbaycan kişisi olub, Azərbaycan ailəsi olub, Azərbaycan məişəti, vadə tələnəsi olub. Siz nə qədər çalışsınız da Azərbaycanda bu gələnəkləri dəyişə bilməyəcəksiniz. Dəyişə bilməmisiniz. Dəyişə bilməyəcəksiniz, buna nail ola bilməyəcəksiniz. Sakitləşin. Özünüzə qoyulun. Bu ölkəni simasını, obrazını dəyişməyə çalışmayın. Ayıbdır bu. Və mən çox şiddətlə qınıyıram həmin hadisəni. Mən çox pərt olmuşam mənim hadisədə. Mən hesab edirəm ki, o müğənnidir, aktris adəsi. O günəcə də tanımamışam mən onu. Yaxşı sənətçi olsa idi, yəqin arxında eşidərdi də. Yaqut Abdullayevə də adı düzdür, heç adını da sizdən eşitmə. Hə? Siz adını eşitmək və bilmək istəmə. O çıxıb Azərbaycan qadınlarının hamısına, hamısından üzr istəməliydi. Hamısından üzr istəməliydi. Mən e, heç vaxt, heç vaxt çalışıram, qadın barədə efirdən danışmayım. Mümkün olan qədər susuram. Çünki qadını kişi hallandırmaz, hətta siyasətdə olsa belə. Mən özümü deyirəm. Yəni qadın Azərbaycan əxlaqında, Azərbaycan davranışında toxunulmaz instansiyadır. Ona görə mən siyasətdə söyüşə, mən siyasətdə, nə bilim, qadınların adının hallandırılmasının, ailələrin mövzüyə gətirilməsinə əleyhinə olmuşam həmişə. Bu olmamalıdır. Azərbaycan küçəcəyə buna yol verməyib. Və ona görə də mən bu məsələdə o qadını çağırıram ki, çıxsın Azərbaycan qadınlarından üzr istəsin. Və bu hərəkətinə görə Təəssüf etşikə çədilini ifadə edin. Ayıbdır bu. Azərbaycan qadını kişiyə löpməz. Olmaz bu.